Salam, real intervyu efirdədir. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 26 fevral 2021-ci il tarixdə xarici və yerli media mənsubları üçün keçirdiyi mətbuat konfransında elə məqamlar oldu ki, elə ifadələr oldu ki, onlar həm siyasi, həm iqtisadi müstəvidə ilk dəfə olaraq səslənirdi və onlardan da biri şübhəsiz ki, həm xarici, həm də yerli medianın diqqətlə izlədiyi Zəngəzur koridoru, Zəngəzur dəhlizi ifadəsi idi. Və bu dəhlizin əhəmiyyətləri və ümumiyyətlə mətbuat konfransında səsləndirilən fikirlərlə bağlı biz hazırda Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri və ATƏT-in Minsk qrupunun keçmiş həmsədri Matthew Braiser ilə həmsöhbətləşəcəyik. Hello, Mr. Braiser. Cənab Braiser, hər vaxtınız xeyir. Sizi yenidən efirimizdə görməkdən məmnunluq duyuruq. Cənab Braiser, əgər yadınızdadırsa, biz hələ noyabr ayında sizinlə danışarkən Zəngəzurla bağlı fikir söyləmişdiniz. Prezident İlham Əliyev mətbuat konfransında ilk dəfə Zəngəzur dəhlizi ifadəsini işlətdi. Bu dəhlizin Rusiya, Türkiyə, eyni zamanda Azərbaycan üçün əhəmiyyətindən danışdı. Ümumiyyətlə, Zəngəzur dəhlizi termininin siyasi və iqtisadi məqamları nədən ibarətdir? Bunu necə xarakterizə edə bilərsiniz? What is the Zəngəzur corridor, political and economical point of this terminology? Hələ ki, məsələnin nə yerdə olduğu barədə heç kim danışa bilməz. Amma onu deyə bilərəm ki, nəticədə Azərbaycan regionda hər üç ölkəyə kömək etmək üçün böyük potensiala sahibdir. Demək istədiyim budur ki, Azərbaycan, Türkiyə və Ermənistanın qurduğu yeni iqtisadi əməkdaşlıq modeli hər üç ölkəyə iqtisadi baxımından böyük fayda gətirəcək. Eyni zamanda bu post-müharibə dövrü üçün də mühüm rol oynayır. Bu da öz növbəsində gələcəkdə iqtisadi işbirliyinin qurulması və böyük layihələrə investisiya siyasətini gücləndirəcək. Bəlkə də gələcəkdə Naxçıvan, Azərbaycan, Ermənistan və Türkiyə ərazilərində neft-kimya sənaye zonası yaradılacaq və Türkmənistan təbii qazının nəqli üçün bu koridordan istifadə edə bilər. Düşünürəm ki, Prezident Əliyev bununla Ermənistan regionunda gələcək plan və layihələrdə iştirak etmək üçün bir şans verir. Zəngəzur dəhlizi gələcəkdə Ermənistandakı siyasi vəziyyətə, eyni zamanda iqtisadi vəziyyətə necə təsir göstərə biləcək? Hansı gözləntilər var? Daha əvvəl qeyd etdiyim kimi, sözü gedən koridor, təbii qaz boru kəmərləri, əsas magistral yolları və dəmir yollarını əhatə edəcəksə, o zaman bu böyük imkanlar yaradacaq dəhlizə çevrilə bilər. Bu dəhlizin potensialından istifadə iqtisadi sahədə, xüsusilə investisiya, ticarət, tranzit sahəsində əməkdaşlıq üçün əlverişli zəmin yaradacaq. Həmçinin bu, Ermənistan, Türkiyə və Azərbaycan vətəndaşları üçün iqtisadi artım deməkdir. Yaşadığım İstanbul şəhərində çox sayda türk iş adamını tanıyıram ki, Azərbaycana sərmayə qoymaqda çox maraqlıdır. Təbii ki, onlar yaxşı bilirlər ki, bu dəhliz investisiyalarının gəlirli olmasında böyük rol oynayacaq. Onu da qeyd edək ki, əslində Zəngəzur dəhlizi 10 noyabr tarixli bəyanatın vacib hissəsi idi. Məncə elə bunu da bu məqamda xatırlatmaq yerinə düşərdi. Bu əsas məsələ deyil. Əsas problem ondadır ki, Prezident İlham Əliyevin 4 gün əvvəl keçirdiyi mətbuat konfransında dediyi kimi, işğal olunmuş ərazilər Azərbaycana qaytarılıb və Dağlıq Qarabağ statusu məsələsi gündəmdən çıxarılmalıdır. Naxçıvan dəhlizinin yaradılması çox vacibdir, dediyim kimi. Dəhliz Ermənistanı müharibədən sonrakı vəziyyətdən çıxmaq və quruculuq və inkişaf üçün bir fürsətdir. Eyni zamanda Ermənistan regionun iqtisadi layihələrinə qayıda biləcək. Həmçinin bu, azərbaycanlılarla ermənilər arasında dostluq yenidən möhkəmlənməsinə xidmət edəcək. Bununla da iki ölkə arasında dostluq müstəvisinə söykənən əlaqələr inkişaf edə bilər. Gəlin, İranı da unutmayaq. Zəngəzur dəhlizi İranın siyasi və iqtisadi vəziyyətinə necə təsir göstərə bilər? Zəngəzur koridor in political and economical life of the country. Well, first of all, the corridor
Öncə qeyd edim ki, Naxçıvan dəhlizi İranın tranzit ölkə kimi əhəmiyyətini azaldır. Bu, İranda bəzi narahatlığa səbəb ola bilər. Həmçinin, Naxçıvan dəhlizi İranın Ermənistan üzərindən Gürcüstana, daha sonra Gürcüstandan Avropa Birliyinə çıxışı bağlanır. Bununla da İran geosiyasi baxımından sıxışdırılır. Təbii ki, Rusiya, Türkiyə və Ermənistan İranla problem yaşamaq istəmirlər. İranın regionda sakit qalmasını istəyirlər. Bu səbəbdən İranın dəhlizlə bağlı investisiya siyasəti və İranın şimal-cənub nəqliyyat dəhlizi barədə planı və Ermənistanın bu layihəyə qoşulması kimi məsələlər yenidən gündəmə gələcək. Cənab Braiza, Zəngəzur dəhlizi regionun digər ölkələri, o cümlədən Avropaya nəql olunacaq yeni neft kəməri üçün məkan ola bilərmi? Bakı Tiblisi Ceyhan regionun gələcəyi üçün mühüm əhəmiyyət kəsb edir və artıq regionda mühüm geosiyasi rol oynadığı üçün yeni boru kəmərlərinə ehtiyac olmadığını düşünürəm. Hazırda regionda yeni təbii qaz kəmərinin çəkilib-çəkilməməsi diqqət mərkəzindədir. Daha əvvəllər də dediyim kimi, dəhlizdən keçən yeni qaz boru kəməri Ermənistan, Azərbaycan və Türkiyəyə hər tərəfli fayda verə biləcək. Bununla da əsas diqqət neft-kimya sahəsinə və neft-kimya sənaye zonalarının yaradılmasına yönəlir. Ancaq bu hələ başlanğıcdır. Bilirəm ki, tərəflər arasında Türkmənistanın bu layihəyə qoşulması və ya TANAP-da iştirak etməsi məsələsinə dair danışıqlar aparılır. Lakin düşünürəm ki, TANAP təbii qazın daşınması üçün kifayət qədər böyük deyil. Gələcəkdə Qərbi Avropa, yaxud elə Amerika Birləşmiş Ştatlarının Zəngəzur dəhlizində iştirakı iqtisadi cəhətdən mümkündürmü? Yəni, belə bir fikirlər dolaşırmı? Gələcəyin bizə nə vəd etdiyini kim bilir? Yəni, hazırda heç bir layihə olmadığı üçün Amerika Birləşmiş Ştatları investorları hazırda Azərbaycana investisiya qoymaq istəmirlər. Geosiyasi baxımından Vaşinqton ümumi vəziyyətdən məmnundur. Düşünürəm ki, Avropada bu vəziyyətdən narazı deyil. Artıq Avropa ölkələri Azərbaycanla birbaşa əlaqə quracaqlar. Ancaq Rusiya, Azərbaycan və Ermənistan mövcud mexanizm çərçivəsində böyük investisiya layihəsi hazırlamaq üçün səylərini birləşdirsələr, o zaman Avropa və ya Amerika Birləşmiş Ştatlarından olan investorların diqqətini cəlb edə bilərlər. Prezident dedi ki, Qarabağ problemi artıq həll olunub. Biz hərdən Ermənistan tərəfindən Qarabağda yaşayan mülki əhalinin təxribatlara cəlb edilməsinin şahidi oluruq. Orada ətrafda Şuşa və Xankəndi ətrafında terrorçu qruplaşmalar var və bildiyiniz kimi Azərbaycan da bu yaxınlarda həmin ərazidə antiterror əməliyyatları keçirdi. Bu vəziyyəti ümumilikdə necə dəyərləndirərdiniz? Bəli, Azərbaycanın antiterror əməliyyatları aparmaq hüququ var. Azərbaycan, Rusiya prezidentlərinin və Ermənistan baş nazirinin noyabrın 10-da imzaladığı bəyanata əsasən, atəşkəsin elan olunmasından sonra Azərbaycanın Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində bəzi erməni silahlı birləşmələri qalmışdı. Ermənistan tərəfi üçtərəfli bəyanatın müəddalarını yerinə yetirilməsini təmin etməli, atəşkəs rejiminin qorunmasına və sülhün təmin olunmasına dəstək verməli. Ərazidə qalmış erməni silahlı dəstələri və ya Ermənistan silahlı qüvvələrinin qalıqları vasitəsilə təxribatların törədilməsi, vəziyyətin qəsdən gərginləşdirilməsi və bu kimi halların ölkə daxili siyasi məqsədlər üçün istifadə edilməsi cəhdlərindən çəkinməlidir. Buna görə Azərbaycanın bu insanları həbs etmək hüququ var. Azərbaycanın terrorçuları zərərsizləşdirmək haqqı var. Prezident Əliyevin mətbuat konferansında dediyi kimi, atəşkəsdən sonra Azərbaycan ərazisinə qanunsuz daxil olan ermənilər sərbəst buraxıla bilməz. Bundan başqa Ermənistanın minalanmış sahələrin xətlərini hələ də Azərbaycana təqdim etməyib. Ümid edirəm ki, tərəflər bu məsələ ilə bağlı razılıq əldə edə biləcəklər. Qarabağdakı vəziyyətə gəldikdə isə deyə biləcəyim budur ki, Qarabağ Azərbaycanın bir hissəsidir və bu belə qalacaq. Düşünürəm ki, ermənilər də bununla razılaşmalı olacaq və sülh və əminamanlıq içində orada yaşamağa davam edəcəklər. Cənab Braiza, prezident dedi ki, Ermənistan ordusu Azərbaycan ordusu tərəfindən darmadağın edilib. Bu amilin özü də əslində yeni reallığı əks etdirir. Elədirmi? Armenia after the Karabakh war. What we can wait?
Prezident İlham Əliyevin haqlı olduğunu düşünürəm. Aydındır ki, Ermənistan ordusu darmadağın etdi. Azərbaycan ordusunun bölmələri düşmənin hava hücumundan müdafiə vasitələri və yaylım ateşli reaktiv sistemlərini effektli şəkildə məhv edib. Bununla da Azərbaycan yeni reallıq yaratdı. Ermənistanın kapitulyasiyası oldu. Sonuncu sualım Ermənistandakı vəziyyətlə bağlıdır. Siz yəqin ki, izləyirsiniz. Sonuncu miting, Paşinyanın çıxışı, yəni bu ümumi olaraq son hadisələrdən sonra Ermənistandan hansı gözləntiləriniz var? Nələri proqnoz edə bilərsiniz? Düşünürəm ki, Ermənistanda başlayan böhran ölkədə erkən seçkilərin keçirilməsi ilə nəticələnəcək. Qeyd edim ki, Ermənistan prezidenti Armen Sarkisyan da noyabr ayında ölkədəki siyasi böhranı aradan qaldırmaq üçün erkən seçkilərin keçirilməsinin vacib olduğunu bildirmişdi. Lakin Paşinyan bununla razılaşmadı. İndi isə Paşinyan bir küncə sıxışdırılıb və o əvvəl-axır erkən seçkilərin keçirilməsinə razı olacaq. Son günlər ölkədə baş verən gərginliyi dövlətə qarşı çevriliş cəhdi adlandırmazdım. Zənnimcə son hadisələr dövlət çevrilişi cəhdi anlamını tam əhatə etmir. Hərbiçilər heç bir güc tətbiq etmədilər. Paşinyanla ordu komandiri arasında mübahisəyə səbəb olan yalnız İskəndər raketlərinin effektiv istifadəsinə dair müzakirə idi. İskəndər raketlərinin istifadə olunub-olunmamasına dair siyasi elit arasında çaşqınlıq var. Beləliklə, əsgərlər ordu komandirinin istefasını tələb etdilər. Lakin ordu komandiri Paşinyanın istefa verməli olduğunu bildirib. Yəni, Paşinyan indi bir çıxılmaz vəziyyətdədir. Və düşünürəm ki, bir neçə ay sonra ölkədə erkən seçkilərin keçirilməsi planlaşdırılır. Cənab Braiza, sizə tamaşaçılarımızla öz fikirlərinizi və gözləntilərinizi bölüşdüyünüz üçün dərin təşəkkürümüzü bildiririk. Qeyd edək ki, bizim həmsöhbətimiz Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri və ATƏT-in Minsk qrupunun keçmiş həmsədri Matthew Braiza idi. Salamat qalın.